Sevinç xanım, Rusiya rəhbərləri heç gizlətmirlər ki, bütün MDB məkanına, xüsusilə də Cənubu Qafqaza özlərinin həyati vacib nüfuz dairəsi kimi baxırlar. Mən əlbəttə ki, Rusiyanın kütləvi informasiya vasitələrini izləyirəm. Orada nə baş verdiyini bilmək çox önəmlidir. Və orada çox açıq şəkildə mərkəzi dövlət televiziyalarında gedən həmin o talk show'larda, siyasi şovlarda, siyasi debatlarda açıq şəkildə deyilir ki, biz MDB məkanında, xüsusilə Cənubi Qafqazda öz nəzarətimizi sərtləşdirməliyik. Bütün vasitələrlə həmin ölkələrə qərb nüfuzunun yayılmasına imkan verməməliyik. Və bunu Maria Zaxarova bir neçə gün bundan qabaq açıq da ifadə elədi. Həmin o Avropa Birliyi bizim hesabımıza gəlib Cənubi Qafqazda sülh yaratma prosesinə bizim əlimizdən almaq istəyir. Güya ki, bunların monopoliyası var. Bu şəkildə yanaşırlar. Bəli, Rusiya açıq-aşkar Cənubi Qafqazdakı bu sülh prosesində öz monopoliyasını qurmaq istəyir. Nədən ötürü qurmaq istəyir o monopoliyanı? Hansısa bir sülhə gətirmək üçünmü? Xeyr. Ona görə o monopoliyanı saxlamaq istəyir ki, heç vaxt sülh olmasın. Çünki Rusiyanın bütün deməli özünün planlarını qurub məhz müharibə vasitəsilə öz maraqlarını tənzimləməyə. Bilirsiniz, burada mən biraz bunu daha aydın olmaq üçün bizim hörmətli izləyicilərə belə bir misalla izah eləmək istəyirəm. Məsələn, müharibə dövründə silah satan şirkətlər də pul qazanır. Dərman satan, məsələn, sarğı materialları satan həmin o şirkətlər də, tibbi şirkətlər də, onlar da pul qazanırlar. Amma insanlıq üçün hansı faydalıdır? Biri sarğı məmulatları satır, dərman satır, biri isə silah satır. İstər-istəməz insanlıq üçün xoş olan həmin o dərman vasitələrindən pul qazananlardır. Nəinki silahdan pul qazananlar, elə deyil. Bax, indi biz danışırıq buradan Brüssel prosesindən, Vaşinqton təkliflərindən və mən bilirəm ki, bizim tamaşaçılarımızın arasında kimlərsə orada imkanı yoxdur, interaktiv deyil bizim söhbətimiz. İmkanı olsa mənə deyər ki, onlar da öz maraqlarını güdürlər. Onların güya məqsədləri ancaq ilə Azərbaycanın maraqlarıdır. Əziz həmvətənlər, məsələ bundadır ki, onlar maraqlarını, bəli maraqlarını güdürlər. Bütün dövlətlər milli maraqları üçün işləyirlər. Onlar milli maraqlarını regionda sülhdə görürlər. Sülh vasitəsilə tapacaqlar o milli maraqlarını. Nədir onların milli maraqları? Regionda sülh olacaq, iqtisadi inkişaf üçün, kommunikasiyaların inkişafı üçün yaxşı fürsət yaranacaq. Bax, bu orta dəhlizdə işləyəcək, Avropa ilə Orta Asiya Respublikalarının arasındakı nəqliyyat dəhlizi genişlənəcək, Avropa Birliyinin şirkətləri üçün yeni bazar yaranmış olacaq, onlar bura banklarının böyük kreditlərini qoyacaqlar. Yəni, onlar prinsipləri budur ki, Sən inkişaf elə, mən də sənin bazarından istifadə edeyim, mən də inkişaf edeyim. Yəni, onların prinsipi sən də inkişaf elə, mən də inkişaf edeyim prinsipidir. Amma Rusiyanın qazancı odur ki, dava olsun, müharibə olsun və mən öz nəzarətimi müharibə yolu ilə təmin edeyim. Bax, budur fərq. İndi Lavrov da bura niyə görə gəlir? Təbii ki, proses əldən çıxmasın. Necə yəni, biz burada ölmüşük ki, siz burada sülh edirsiniz və bizi necə siz yaddan çıxarmışsınız? Necə siz? Nə həddiniz var ki, sizin bizim başımızın üzərinə barışmaq istəyirsiniz siz? Bax, təqribən təbii ki, o diplomatik yolla deyəcək, amma mənası budur. Rusiyanın yanaşması budur ki, sizin nə həddiniz var ki, bizim başımızın üstündən barışmaq istəyirsiniz? Ax, sizin borcunuzdur ki, bir-birinizlə biz istəyənə qədər ölümünə savaşasız. Tükədəsiz öz resurslarınızı, bizdən silah alasız. Biz gah birinizi, gah da obrinizi dəstəkləyək, müharibəni alovlandıraq və Qafqazın, Cənubi Qafqazın üzərində Rusiya nüfuzunu saxlayaq. Lavrov bunun üçün gəlir. Necə ki, yaxşı bir proses başlanmışdı. Brüssel prosesi, Praqada da çox yaxşı nəticələr əldə olunmuşdu. Ermənistan rəsmən etiraf eləmişdi bizim ərazi bütövlüyünü tanıyacağını və dekabrın sonuna qədər də böyük sülh sazişi gözlənilirdi. Amma nə oldu? Putin girdi dövrəyə. Valday çıxışı, Soçidəki görüş və Brüssel masası dağıdıldı. Gözümüzün qabağında oldu. İndi də təzədən deməli bir neçə ay əziyyətlə o dağıdılmış masanı bilin ki, düzəldib, düzüb qoşub, təzədən deməli tərəfləri bir araya gətirib, Lavrov gəlir ki, təzədən
bizi sıfırlasın bütün bu elde olunan neticeleri, qaytarsın qeyri-müəyyənliyə, yeni tələblər çıxsın ortalığa, yeni provokasiyalar çıxsın ortalığa və proses uzansın. Bəs prosesin uzanmağı kimə sərf eləyir, kimə sərf eləmir? Rusiyaya sərf eləyir, aydındır və mən buna vaxt itirmək istəmirəm. Amma bir məsələ barədə danışmaq istəyirəm. Prosesin, sülh prosesinin uzanmağı artıq Azərbaycana sərf etmir. Baxın. Deməli, o zaman ki bizim torpaqlarımızın böyük bir hissəsi işğal altındaydı və biz bilirdik ki, elində sonunda bu nə zamansa böyük bir savaşla yekunlaşacağı bu məsələ və biz bu savaşın uzanmağından istifadə edib hərbi gücümüzü artırırdıq, iqtisadi gücümüzü artırırdıq. O zaman biz başa düşürdük ki, şuuraltı bəzilərimiz bunu deyirdik, bəzilərimiz demədən başa düşürdük ki, zaman nəticə etibarilə Azərbaycanın güclənməsinə və gözlənilən hərbi toqquşmada Azərbaycanın uğur qazanmasına işləyir o zaman üçün. Və Ermənistanda da bunu məsələn Ter Petrosyan başa düşürdü və bəzi başqa adamlar başa düşürdü ki, zaman Ermənistanın xeyrinə deyil. Və həqiqətən belə oldu. İndi isə biz hərbi cəhətdən mümkün olanı eləmişik. Ordu nəyi eləyə bilərdisə eləyib. Bundan beləsi siyasət məsələsidir. Və siyasi müstəvidə prosesin uzanmağı bizə qazandırmır artıq. Biz nə qədər ki, o zərbənin, ordunun 2020-ci ildə, o 44 günlük savaşda vurduğu zərbələrin şoku keçməmiş, Ermənistan cəmiyyəti ki, o aqressiyasına görə peşman elənmişdi ordumuz tərəfindən, o şokdan çıxmamış, biz ən əlverişli sülh şərtlərinə ondan ayrı ola bilərdik. Zaman keçdikcə, bir tərəfdən Ermənistan cəmiyyəti toparlanır, bütün deməli yeni havadarlar tapır, yenidən orada revanşist qüvvələr, təzədən başlayırlar inkişaf eləməyə, o biri tərəfdən də dünya birliyi qarşısında bizə qarşı çoxsaylı müttəfiqlər tapıb, bizim o döyüş meydanında əldə elədiyimiz üstünlükləri sıfırlayırlar. Baxın, mən bir məqamın üzərində dayanmaq istəyirəm. İlham Əliyev bu ötən bir neçə ay sülh prosesində itirilməsinin güya bizim xeyrimizə işlədiyini əsaslandırmaqdan ötürü, özü hiss eləyir axı məsuliyyəti ki, bu bir neçə ayda biz əslində itirmişik. Deyir ki, yox, Ermənistan tərəfinin mövqeyində tərəqqi var, amma tam bizi qane eləmir. Nəymiş o tərəqqi? Bax, bu Brüssel prosesi pozulandan sonra Ermənistanın mövqeyində hansı Azərbaycanın xeyrinə tərəqqi olub, bizim xəbərimiz yoxdur, onu danışsınlar bizə. Əksinə, biz kütləvi informasiya vasitələrindən nə görürük? Biz görürük ki, Ermənistan dalbadal təkliflər verir. Qarabağın ətrafında təhlükəsizlik zolağı olmalıdır. 3 ay, 5 ay bundan qabaq Ermənistan bu şeyləri danışa bilirdi. Yox. Danışa bilmirdi. İndi özlərinə gəliblər, beynəlxalq havadarlar toplanıb və ona görə də indi Ermənistan deyir ki, Qarabağın ətrafında təhlükəsizlik bir ərazisi olmalıdır, tərksilah olmalıdır orada. Yəni Azərbaycan ordusu Qarabağın yaxınlığında dislokasiya olunmamalıdır. Bizim orada bir korpus var hal-hazırda, məhz o ərazidə. Bir korpus dayanır həmin o Qarabağ ermənilərinin ətrafında. Deyir ki, orada artıq hərbsizləşdirilmiş zon olsun. Əvvəl deyə bilmirdi bunu. İndi deyir. Sonra nə deyir? Axırıncı dəfə, deməli, Təhlükəsizlik Şurasının katibinin təklifi nədən ibarət idi? Azərbaycan hakimiyyəti ilə Qarabağ ermənilərinin arasında danışıqların beynəlxalq hüquqi mexanizmləri olmalıdır. Yəni, bizim mövqeyimiz nədir? Məsələn, bu məsələdə indi bizim hökumətlə üst-üstə düşür mövqeyimiz. Dövlət orqanları gedib bizim vətəndaşlarımızla danışacaqlar. Əmək və Sosial Təminat Nazirliyi də, Daxili İşlər Nazirliyi də, bütün dövlət idarələrinin hamısı, banklar da, bizim dövlət idarələri heç bir vasitəçilərsiz öz erməni vətəndaşlarımızla kontakt yaradacaqlar, danışacaqlar. Eşidəcəklər onları, problemlərini həll eləyəcəklər və s. Amma erməni tərəfindən bu son həftələrdə nə çıxdı ortalığa? Beynəlxalq hüquqi mexanizmlər olmalıdır həmin o Qarabağda yaşayan ermənilərin hüquq və təhlükəsizliklərinin təmin olunması ilə bağlı. Dedilərmi? Dedilər. Nəyə görə buna cəsarət elədilər? Çünki artıq Avropa Birliyi parlamentində bizim əleyhimizə mövqe yarada bildilər, qətnamə çıxartdılar. Çünki artıq Avropa Şurasının tərəfindən, Avropa Şurasının rəhbərliyi tərəfindən Azərbaycana qarşı sərt bir mövqe ortaya qoyulmasına nail oldular. Çünki artıq BMT Təhlükəsizlik Şurasında bizi təklədilər, divara dirədilər. Ona görə indi özlərinə gəliblər və ardıca bununla da kifayətlənmir. Deməli, bu təklifləri özləri verir, artıq legallaşdırırlar, toparlanırlar artıq. Bizim qabağımıza artıq hələlik şərt kimi yox, təklif kimi gətirirlər bunları. Amma o biri tərəfdən beynəlxalq havadarları artıb. Havadarları artıb, yoxsa artmayıb? Artıb. Məsələn,
44 günlük savaş günlerini götürür. 44 günlük savaş günlerinde İran bu kadar bir mənalı şekilde ermeni pərəst değildi. Sonradan məlum oldu ki, o zaman da eləyiblər. Ama her halde pərdəli olmuştu. Onu dövlət bilmişdi. Bizim xəbərimiz olmamışdı. Ama indi açıq aşkar İran bütün gücüyle, resurslarıyla Ermənistanın yanındadır. Ermənistanın əlavə güc qatır mı gücünə? Qatır. Fransa əvvəllər müəyyən bir çalışırdı ki, belə deyə, tərəfsizlik nümayiş etdirsin. Baxmayaraq ki, Fransanın tam tərəfsiz olması mümkün deyil. Aydındır da, orada 600 mindən artıq erməni yaşayır və Fransa həmişə erməni simpatizanlığı olacaq orada. Amma hər halda çalışırdılar ki, müəyyən bir həddi keçməsinlər. Amma indi artıq gördünüz, Münhendeki çıxışında da birbaşa Ermənistana dəstəyini ifadə elədi Macron. Yəni Azərbaycanın növbəti bir səhvinin nəticəsidir ki, artıq heç bir tərəddüdsüz, artıq Fransanı belə deyək tərəfsiz olmağa məcbur eləyən rıçağı Azərbaycan özü öz əliylə atdı özündən kənara. O rıçağı verdi. Dedi ki, Ermənistan Fransanı bir mənalı bağışlayıram sən olsun erməni pərəst. Fransa bütün resursları ilə erməni pərəst. Hindistan bütün resursları ilə erməni pərəst. İran bütün resursları ilə erməni pərəst. Və Avropa Birliği parlamentindəki mövqeyi də biz gördük. BMT Təhlükəsizlik Şurasındakı mövqeyi də gördük. Nə demək istəyirəm? Zamanın uzanmağı həmin bu separatçıların özünə gəlməsinə şans yaradır. Və Ermənistan tərəfi toparlanır, beynəlxalq havadarlarından da istifadə edir və bizim qarşımızda şərtlərini başlayır qoymağa artıq. Baxın, 2 il bundan qabaq bunu eləyə bilməzlər. 2 il bundan qabaq bunu eləyə bilməzlər. Amma bugün artıq onu eləyirlər. Deməli, ona görə də prosesin sonsuza qədər uzanmağı artıq bizə sərf eləmir. Baxın, bizim üçün Azərbaycanın Ermənistan qarşısında ən güclü olduğu nöqtə nə vaxtdır? 8-9 noyabr 2020-ci il. O bizim pikimiz idi. Hərbi cəhətdən darmadağın eləmişik Ermənistan ordusunu. Bir neçə gün vaxt lazımdı ki, yerdə qalan 25 minlik ordunu da bizim ordumuz mühasiriyə alsın və ondan sonra tam kapitulyasiya olsun və ondan sonra artıq o məqamda biz maksimum çox şey əldə eləməliydik sülh üçün. O məqamda. Və ondan sonra zaman keçdikcə Ermənistan başlayır özünə gəlməyə. Ermənistan özünə gəlir və diplomatik sahədə uğurlar qazanır. Çünki Ermənistanda özlərinin də dediyi kimi demokratiya var, bütün dünyada danışırlar. Bütün dünyada danışırlar, tərəflər topluyurlar və Azərbaycan hakimiyyətinin antidemokratik mahiyyəti də onlara kömək edir. Baxın, deməli, bir tərəfdən Azərbaycan dünyanın gündəminə necə gəlir? Son 2 aya baxın, təhlil edin. Əziz həmvətənlər, ABŞ Dövlət Departamenti Azərbaycanla bağlı hansı məsələlərə münasibət bildirir? Nə zaman Azərbaycan ABŞ Dövlət Departamentinin Avropa Birliyini yadına düşüb? Bəxtiyar Hacıyev, Tofiq Yaqublu, siyasi məhbuslar, öldürməyin, məhv eləməyin siyasi məhbuslarınızı, azad medianı məhv eləməyin, siyasi partiyalar haqqında mürtəci qanunu Venesiya Komissiyasına göndərin. Azərbaycan dünyanın gündəminə bununla gəlir. Ermənistan nə ilə gəlir? Bəli, çıxır şəxslə danışır ki, o cür dağılıcı müharibədən sonra, mənası budur ki, indi o şəkildə onu etiraf eləyə bilmir, yəni müharibədə o cür məğlub olandan sonra, de facto, biz getdik demokratik seçkiyə və bütün dünya ATƏT etiraf elədi ki, demokratik seçki keçirdik. Ermənistan ona görə öz profilini gücləndirir dünyanın qarşısında. Biz nə edirik? Azərbaycan hakimiyyəti öz represiyaları ilə bir tərəfdən bizim adımızı bütün dünyada bədnam eləyir, öz vətəndaşlarına belə dəyər verməyən bir hakimiyyət kimi təqdim eləyir, o bir tərəfdən də zaman artıq həmin o əzilmiş separatçıların qamətini dikətməsinə imkan yaradır və zaman baxımından artıq özlərini, belə deyə, artıq özlərinə gəliblər. Başlayırlar bizim qarşımıza tələblər irəli sürməyə. Bütün bunları nəyə görə danışdım? Prosesin uzanmağı bizim əleyhimizədir. Lavrov gəlir prosesi uzatmağa. Azərbaycan hakimiyyəti Lavrovun dediklərinə baxmamalıdır. Təpər tapmalıdır özündə. Azərbaycanın dövlət maraqlarından çıxış eləməlidir və bərpa olunmuş Brüssel prosesinin pozulmasında iştirak eləməməlidir.